Kürdəmirin rayon mərkəzindən təqribən 50-60 kilometr aralıda yerləşən Ərəb Qubalı və Çöl Qubalı kəndlərinin sakinləri həkim məntəqəsi və internet xətlərinin olmaması sarıdan çətinlik çəkirlər. Kənddə həkim olmadığından sakinlər rayon mərkəzinə üst tutmalı olurlar. Bu da onlara həm vaxt, həm də maddiyyat sarıdan çox baha başa gəlir. Hazırda bu kəndlərdə bir neçə tibb qardaşı olsa da, onların göstərdiyi xidmət sakinləri qane etmir. İlkin tibbi yardımın göstərilməsi üçün həkimə ehtiyac duyulur. Kənddə yaranan çətinliklə bağlı sakinlər dəfələrlə aidiyyatı üzrə müraciət etsələr də, mənzərə dəyişməz qalır. Uşağa 5 yaşlı uşağa, nə bilim 6 aylı uşağa sistem yazılsın. İndi mi harda qoşdura? Biz məcburuq ki, Allah haqqı 20 manatlıq benzin işlədi. Din məntəqəmiz olsa, orada tibb bacısı olar, məsələn, müraciət edirlər, bizə həkim verərlər. Tibb qardaşı bilər ki, bir yerdə oturub xalqa xidmət edir. Yazılı, rəsmi müraciətimiz olub. Bilmirəm, ola bilsin ki, bizim müraciətimiz gedib rəsmi yuxarılara qalmayıb ki, yəqin ki, bizim bu səsimizə səs verən olmayıb. Kənd sakinlərini narahat edən digər çətinlik isə internet xətlərinin olmamasıdır. Bunun vəziyyətini isə daha çox məktəblilər çəkir. Müəllimin verdiyi ev tapşırığını həll edə bilməyən şagirdlər internet olmadığı üçün dərslərdən də geri qalırlar. Bəzi ailələr isə hər ay internet paket götürməli olur ki, bu da bir ay ərzində onlara 50-100 manata başa gəlir. Əsas balacalarımız, uşaqlarımız, məktəb yaşlı uşaqlarımız əziyyət çəkir, cavanlarımız maraqlanır. Çünki dünyanın bir saati elə bir vaxtıdır ki, hər şeylə internetlə məşğul olursan, xahiş edirik bizim bu problemimizdə həll olunsun. Ən azından 30-40 manat internetə vəsait çıxır. Ən azından. O hələ qırtıb qısa bizi. Amma təhsil olanda, müəyyən işlər, ailədə adam sayı çox olanda çox olur, artır. Amma Wi-Fi olsa 15 manat düşüləri bütün ailə istifadə edir. Sakinləri narahat edən tibb məntəqəsi məsələsi ilə tibbi ərazi bölmələrinin idarə etmə birliyindən bildirilir ki, ölkə üzrə durumu normal olmayan tibb məntəqələri ilə bağlı davamlı addımlar atılır. Çatışmazlıqların aradan qaldırılması üçün işlər görülür. Ölkə üzrə vahid səhiyyə modelinin formalaşdırılması, əhali məmurluğunun və tibbi xidmətin təşkili səviyyəsinin yüksəldilməsi məqsədi ilə rayonlar üzrə tibb müəssisələrinin strukturu təkmilləşdirilir və bu istiqamətdə layihə həyata keçirilir. Hazırda əksər rayonlarda bu yeni modelin tətbiqinə başlanılıb, tibbi heyətində yeni struktura uyğun səmərəli yerləşdirilməsi davam etdirilir. Qənaətbəxş vəziyyətdə olmayan tibb məntəqələri ilə bağlı da davamlı işlər həyata keçirilir, çatışmazlıqların mərhəli şəkildə aradan qaldırılması nəzərdə tutulub. Kürdəmir rayonunda internet xətlərinin çəkilməsi isə Azər Online şirkətinə həvalə olunub. Şirkətdən deyildi ki, Ərəb Qubalı və Çöl Qubalı kəndlərində internet xətlərinin çəkilməsinə gələn il başlanılması nəzərdə tutulur. Məlumat üçün bildiririk ki, sorğuda adı çəkilən Kürdəmir rayonunun Ərəb Qubalı və Çöl Qubalı kəndlərində Rəqəmsal İnkişaf və Nəqliyyat Nazirliyinin Onlayn Azərbaycan layihəsi çərçivəsində Cipon texnologiyası əsasında fiberoptik xətt şəbəkəsinin tikintisinin Azər Onlayn şirkəti tərəfindən 2024-cü il ərzində icra edilməsi nəzərdə tutulub. Görünən odur ki, kənd sakinləri bir az da səbr etməli olacaqlar. Aqil Əsədov, Nərimin İbrahimova, Kürdəmir.